Salam uşaqlar, hər vaxtınız xeyir. Bu gün izah edəcəyim test Elməddin Tağıyevin 5-9-cu sinif üçün test toplusudur. Səhifə 203. İYİ teoremindən istifadə edərək həll edin. 40-cı sualın birincisindən başlayaq. Birinci sualımız belədir. Deməli, x kvadratı çıxılsın, 5x üstə gəlinsin, q bərabərdir 0-a. Aha, tənliyin çözləri biz bilirik ki, x1 və x2-dir. Tənliyin çözlərinin hasili x1 vurulsun, x2 bərabərdir q-yə, x1 üstə gəlsin, x2 bərabərdir p-yə, mənfi p-yə, düzdür. Deməli, x1 üstə gəlsin, x2-miz müsbət 5 deyilmi? Çünki mənfi 5 çevrildi, çünki p mənfidir, axı, müsbət oldu. x1 vurulsun, x2-miz isə q-yə bərabərdir. Bizə deyir ki, tənliyin köklərindən birini veribdir. x2 bərabərdir 7 bölünsün, x1. Aha, q-nü tapın. Biz burada nə edək? x1 ilə x2-nin hasilini tapaq. x1 ilə x2-nin hasili q-yə bərabər deyilmi? x2 vurulsun, x1 bərabərdir, 7-ni 1-ə vurdum, 7. Deməli, x1 vurulsun, x2, yəni 2. Neçəyə bərabərdir? 7-yə. Gətirib burada yerinə yazırıq. X kvadratı çıxılsın 5x, üstə gəlinsin 7, bərabərdir 0. Deməli, vuranda 7, toplayanda müsbət 5. Köklərini soruşmur, sadəcə bizdən q-nü soruşur. Hasil 7-yə bərabərdir. İkinci suala baxaq. X kvadratı çıxılsın, 6x üstə gəlinsin, q bərabər 0. x1 bərabərdir, 8 bölünsün, x2. Yenə q-nü istəyir bizdən. Q, x1 vurulsun, x2 deməkdir. Aha, buradan x1 vurulsun, x2. x1-in məxrəci yoxdursa, bilirik ki, 1-dir. x1 vur, x2 bərabərdir, 8-ə. Deməli, bizim q-müz nəyə bərabərdir? 8-ə. Tənlikdə də gətirib burada yerinə yazıram x kvadratı. Çıxaltı 2, üstə gəl 8, bərabərdir 0-a. Növbətisi 3-cü sualımızdır. X kvadratı üstə gəlinsin, 12x çıxılsın, q bərabərdir 0-a. X2-ni veribdir bizə uşaqlar, 16 bölünsün x1-ə. Yenə q-nü istəyir, x1 vurulsun, x2 bərabərdir mənfi q-yə. Deməli, x1 vurulsun, x2, 16-nı 1-ə vurdum, elədi neçə? 16. Gətirib burada q-nün yerini 16-nı yazıram. X kvadratı üstə gəl 12x çıxılsın 16 bərabərdir 0. Çünki burada mənfi idi. Q-müz 16 aldım. Qarşısına mənfi qoyanda mənfi 16. 4-cü sual. X kvadratı çıx 9x çıx q bərabərdir 0-a. X1 bərabərdir 13 bölünsün. X2-yə yenə bizdən q-nü istəyir. Q bərabərdir. X1 vurulsun. X2-yə aldığım cavabın qarşısına mənfi yazasıyım. Çünki q burada mənfidir. X1 vurulsun x2 burada. Bərabərdir 13-ə. Deməli, bu nəyə bərabərdir? 13-ə. Q onda bərabərdir. Mənfi 13-ə. Niyə? Çünki burada Q-nün qarşısında mənfi var. Növbəti sualımız 5-cidir. X kvadratı çıxılsın 5x, üstə gəlsin 2m, üstə gəl 4, bərabər 0. Tənliyində m-in hansı qiymətində tənliyin yalnız bir kökü 0 olar? Deməli, biz bilirik ki, uşaqlar, tənliyin 2 dənə kökü var. x1, x2. Düzdür. Biri 0-a bərabər olmaq, yəni ya x1-in ya da x2-nin 0-a bərabər olması deməkdir. Düzdür. Belə olanda nə edirəm? Gətirib tənlikdə x-in yerinə 0 yazıram. 0 çıxılsın, 5-i 0-a vuranda 0, üstə gəlsin 2m, üstə gəl 4, bərabərdir 0-a. Bunlar 0-a gedərmi? Getdi. Nə qaldı bizə? 2m, üstə gəl 4, bərabərdir 0. 2m bərabərdir mənfi 4. M də bərabərdir mənfi 2-yə.
Emin hansı qiymətində? Mənfi 2 qiymətində tənliyin çöklərindən biri 0-a bərabərdir. Deməli, növbətisi 6-cı sualdır. 2x kvadratı çıxılsın 6x, çıxılsın 2m, çıxılsın 6, bərabərdir 0. Aha. Yenə bizdən nə istəyir? Deyir ki, yalnız bir kök 0-a bərabərdir. X-in yerinə 0 qoyuram. 0 çıx 0, çıxılsın 2m, çıx 6, bərabər 0-a. 2m çıxılsın 6, bərabərdir 0. Mənfi 2m bərabərdir 6, o tərəfə çəkdi müsbət. M nəyə bərabərdir? Mənfi 3-ə. M-in mənfi 3 qiymətində. Deməli, növbətisi x kvadratı çıxılsın 15x, üstə gəl m, çıx 6, bərabərdir 0. M-in hansı qiymətində tənliyin yalnız bir kökü 0 olar. Yenə bunların yerinə 0 qoyuram. X-in yerinə biz bir tənliyin 2 kökü var. Onlardan biri 0, yəni x-in yerinə 0 qoyuram. M, çıx 6, bərabərdir 0. M, çıx 6, bərabərdir 0, düzdür. M nəyə bərabərdir? Müsbət 6-ya. Növbəti sualımız 10-cu sualdır, yəni 42-ci sualın 10-cüsüdür. Ya 9-cüsü qaldı uşaqlar, üzülür sən, 9-cüsü. M çıx 4, x kvadratı, üstə gəl 5, 2, üstə gəl m kvadratı, çıxılsın 16, bərabər 0. M-in hansı qiymətində tənliyin yalnız bir kökü 0 olar. Yenə misalda harada x varsa, yerinə 0 yazıram. Bunlar 0-a getdilərmi? Nə qaldı? M kvadrat çıxılsın 16 bərabər 0. M də bərabər 16 M kvadratı. M də bərabər müsbət mənfi 4. Nə istədi məndən? M-in hansı qiymətində tənliyin yalnız bir kökü 0 olar. Biz M-in aldıq müsbət mənfi 4 qiymətində. Düzdüm. Aha, deməli, M-in hansı qiymətlər aldıq? Müsbət mənfi 4 aldıq. Bura baxırıq. Müsbət 4-ü yazsam burada. M çıxılsın 4. Burada 0-dan fərqli olmalıdır. Niyə? Niyə 0-dan fərqli olmalıdır? Ona görə ki, burada M 0-dan fərqli olanda M-imiz nəyə bərabər? 4-dən fərqli qiymətə. Yəni, mən M-in yerinə müsbət 4 yazsam, 4-dən 4 çıxanda 0 eləyər. Düzü 0x kvadrat. Yəni, bura 0-a çevrildi. Bunda kvadrat tənlik olmaz axı. Ona görə bizim cavabımız 4-dən fərqli olmalıdır. Yəni, müsbət 4 ola bilməz. Mənfi 4 olmalıdır. Müsbət 4 qoyanda, baxın burada 4 çıx 4, 0 edərmi? Bu tənlik olmaz kvadrat tənlik. Ancaq biz bura mənfi 4 qoyanda, mənfi 8x kvadrat ola bilər də, yəni bu kvadrat tənlik olar. Şərtimiz nə olmalıdır? M çıxılsın 4, fərqlidir 0-dan. Amma tənliyin köklərindən biri yalnız 0-a bərabər deyəndə belə bir şərtimiz də var uşaqlar. Cəm 0-dan fərqli, hasil isə 0-a bərabər olmalıdır. Hasil deyilən burada x kvadrat, m kvadratı çıxılsın 16, yəni 0-a bərabər. Baxın, biz burada elə x-in yerinə 0 yazanda bunlar hamısı 0-a bərabər olub. Biz bir dənə m kvadrat çıxılsın 16-nı 0-a bərabər edib həll etmədikmi? Ay, sol. Ancaq bunlar isə 0-dan nə olmalıdır? Fərqli olmalıdır. Sonra m-in yerinə qiymət qoyanda bu 5x 0-a çevrilmir. Deməli, m-imizin qiyməti oldu mənfi 4. Növbətisi 10-cu sualımızdır. M çıx 3 x kvadratı çıxılsın 6x çıx m kvadratı üstə gəl 9 bərabər 0-a. Yalnız bir kökü 0-a bərabərdir. Yəni x-in yerinə 0 yazıb hesablayırıq. Aha. Deməli, normalda, yəni uzun yazsaq, dedik, necə yazmaq lazımdır? Cəm. Burada cəmin yerində nə dayanıbdır? Mənfi 6. 0-dan fərqli olmalıdır. Həqiqətən də 6 0-dan nədir? Fərqlidir. M kvadratı üstə gəlinsin 9 isə 0-a bərabər olmalıdır.
Düzdür. Ancaq bu hardan alındı bilmək üçün, yəni tutam xassə yadımdan çıxıbdır. Köklərindən biri sıfırdır dediyinə görə, elə harda x varsa gətirib yerinə sıfırı yazaraq, tənlikdə onsuz ki, bunların yerinə sıfır yazanda, baxın, bura sıfır qoyanda sıfır, x kvadratına vuranda sıfır, altını sıfıra vuranda sıfır, çıxılsın m kvadratı üstə gəlsin 9 etməz mi? Edər. Yəni xassə yadımdan çıxarsa x-in yerinə 0 yazıb belə də tapa bilərəm. Və ya xassə ilə etmək istəyiriksə, deyirik ki, onda hasil 0-a bərabər olmalıdır. Hasil 0-a bərabər olmalıdır. Köklərinin cəmi isə 0-dan fərqli olmalıdır. Yəni bu xassə ilə də hesablaya bilərəm. Nə olduğunda mənfi m kvadratı üstəgəl 9 bərabər 0-a. Mənfi m kvadratı bərabərdir mənfi 9. Hər tərəf mənfiyə vuranda ya yaxud böləndə müsbət edərmi? M nəyə bərabərdir? Müsbət mənfi 3-ə. Ancaq burada demişdik ki, x kvadratın qarşısında duran ədəd 0-dan fərqli olmalıdır. Düzdür. Niyə? Çünki burada 3 müsbət 3 yazanda 3-dən 3 çıxanda 0 edərmi? Aha, onda bu kvadrat tənlik olmaz axı. Ona görə mən burada m-in mənfi 3 qiymətindən istifadə edirəm. Mənfi 3 yazanda mənfi 6 x kvadrata, yəni belə bir kvadrat tənlik mövcuddur. Deməli, m-in hansı qiymətində? Mənfi 3 qiymətində. Növbəti 11-ci sualımızda. Aha, m çıx 5 x kvadratı çıx 16x çıx m kvadratı üstəgəl 25 bərabərdir 0. M-in hansı yalnız bir kökü 0-a bərabərdir. Yenə m çıx 5 fərqlidir 0-dan, m də fərqlidir nədən? Müsbət 5-dən. Burada hansı şərtdən istifadə edək? Hasilin 0-a bərabər olmasından və yaxud da ki, x-in yerinə harda x varsa yerinə 0 yazıb tapmaqdan. Hər ikisi eyni bir şey ifadə edir uşaqlar. M kvadratı bərabərdir mənfi 25. Hər tərəfi mənfiyə vursaq, M kvadratı müsbət 25. 25 nəyin kvadratıdır? Müsbət 5-in, həm də mənfi 5-in. Ancaq burada müsbət 5-dən fərqli olduğuna görə, mən yalnız M-in hansı qiymətindən istifadə edirəm? Mənfi 5 qiymətindən istifadə edirəm. Növbəti sualımız 13-cü sualdır. Deyir ki, M-in hansı qiymətində tənliyin, deməli, aha, yenə burada bir kök sıfıra bərabərdir olan misaldır. Yazdım yenə bunu. 12. M çıx 1, x kvadratı çıx 6x, üstəgəlsin m kvadratı çıxılsın 1. M-in hansı qiymətində tənliyin yalnız bir kökü sıfıra bərabərdir. Yenə m çıx 1 fərqlidir sıfırdan, m fərqlidir müsbət 1-dən. Buradan uşaqlar, burada x-in yerinə sıfır yazanda bu ifadə sıfıra getdi, bu da sıfıra getdi. M kvadratı çıxılsın 1 qalmaz mı? Qalar. M kvadratı bərabərdir müsbət 1, m də bərabərdir müsbət mənfi 1-ə. Düzdür, müsbət 1-i olmadığına görə hansı biri götürürəm? Mənfi 1-i yazırım. Düzdür. 13-cü suala baxaq. Deyir ki, m-in hansı qiymətində x kvadratı çıxılsın 5x, üstəgəl 2m, üstəgəl 4 bərabər 0. Tənliyinin köklərindən biri 2 olar. Deməli, tənliyin bilirik neçə kökü var? 2 kökü. X 1, X 2. X 1, 2-dirsə, X 2-ni soruşur bizdən. Gətirib elə tənlikdəki X-in yerinə 2-ni yazıb, növbəti kökümüzü də tapa bilərik. Bura 2 yazanda 2-nin kvadratı, bura 2 yazanda 10, 5 2-yə vurdum, üstə gəlsin 2M, üstə gəl 4, bərabərdir 0-a. 4-ün 2-nin kvadratı 4, 4-dən 10 çıxanda mənfi 6, üstə gəl 2M, üstə gəl 4, bərabərdir 0. Buradan 2M çıxılsın, bu mənfi 6, müsbət 4. 2 etməz mi? Bərabərdir 0. 2M bərabərdir, 2-ni o tərəfə atın, bura müsbət 2. M bərabərdir, hər tərəfi də 2-yə bölün, müsbət 1. Deyir ki, M-in hansı qiymətində tənliyin digər kökü, yəni bir kökü 2 olar. Digər kökünü də siz tapın. Digər kökünü biz tapdıq.
Deməli, hansı oldu? M-in bir qiymətində. Kəndin çöçü 2-yə bərabər oldu. Yani burada istəsəniz belə yoxlaya bilərsiniz. Gəlin bura baxırıq. M-in bir qiymətində. Baxaq görək, həqiqətən tənliyin çöçü 2-yə bərabər olur mu? Gətirib yazıram. X kvadratı çıxılsın 5x. Üstə gəlinsin 2. Vurulsun. M-in hansı qiymətində oldu? Bir qiymətində. 1 üstəgəl 4 bərabərdir 0-a. X kvadratı çıx 5x üstəgəl 2-ni 1-ə vurdum 2, üstünə 4 gəldim 6 bərabərdir 0-a. Vuruqları ayırma ilə də edə bilərik. V teoremini vuranda deməli 6 toplayanda 5 burada. Deməli mənfi 3 hasil müsbətsə, deməli vuruqlardan hər ikisi eyni işarə aldı. Cəm mənfidirsə, deməli hasil müsbət cəm mənfidirsə, deməli vuruqlardan hər ikisi mənfi ədəddir. X çıxılsın 3, X çıxılsın 2 bərabərdir 0. Hasilin sıfıra bərabər olma şərtindən istifadə edərək, yəni bu mötərizələrin hər bir ailəlikdə sıfıra bərabər, x bərabərdir 3, x bərabərdir 2. Deməli, baxın, tənliyin köklərindən biri 2-yə bərabər oldu. Elə bizdən də onu istəmişdi ki, tənliyin kökündən biri 2-yə bərabər olsun. Tənliyin 14-cü sualda indi deyir ki, tənliyin köklərindən biri 4-ə bərabər olsun. X kvadratı çıx 12x üstəgəl 2m üstəgəl 6 bərabərdir 0. Yenə x 1 bərabər 4 olsun. X-in yerinə gətirib 4 yazıram. 4-ün kvadratı 16 çıxılsın. 12-ni 4-ə vururam. 48 üstəgəl 2m üstəgəl 6 bərabərdir 0-a. 16, 48 ne elədi? Mənfi 32. Üstəgəl 2M, üstəgəl 6 bərabərdir 0-a. 2M, 32-dən də 6-nı çıxıram. Neydi? 26 bərabərdir 0-a. 2M bərabərdir 26. M nəyə bərabərdir? 26-nı da 2-yə bölərəm. 13. Baxaq, düz çıxdıq mı buradan? 6. Baxın, 13-dən 6, 6, 3-dən 3 dənə 1 götürmüşdük. 2, bəli. Deməli, M-in hansı qiymətində? 13 qiymətində. Növbəti sualımız 15-ci sualdır. Sual belədir. M-in hansı qiymətində? X kvadratı çıxılsın. 5x üstəgəl. X kvadratı çıxılsın 12 çıxılsın M üstəgəl 6. Tənliyin köklərindən biri 2-yə bərabər olsun deyir. X 1 bərabərdir 2-yə. Aha, X-in yerini gətirib 2 yazıram. 4, 2-nin kvadratı 4 çıxılsın 12-yə vurdum 20 çıxılsın M üstəgəl 6 bərabərdir 0. Mənfi 16 çıx M üstəgəl 6 bərabərdir 0-a. Burada mənfi M, mənfi 16, müsbət 6. Mənfi 10 etməzmi? Edər. Mənfi M də bərabərdir. Onu bura keçirəndə müsbət 10 düzdür. Hər tərəfi mənfiyə də böləndə mənfi 10 qalar. M-in hansı qiymətində? Mənfi 10 qiymətində. Yenə gətirib istəsəniz, düzgün onu yoxlamaq istəsəniz, M-in yerinə gətirib mənfi 10 qoyaraq tənliyi həll edə bilərsiniz.